Bilirsiniz. Bir, çıxartdım. Gəlirəm. Ya bu tərəfə gəlirəm. Ayağını sıxaraq. Bax, gəlirəm üstünə doğru. Uzanıb gəlirəm. Və yaxud da edirəm. Bir, iki, bu tərəfə gəldim bura. Əl burada. Sürüşdüm, gəldim bura. Qart keçidi mən xoşlayıram. Düz altdan elə uşaqlar var ki, yaxşı işləyir. Belə bir 5-6 dənə ayağı var. Buradan ki, çıxarırsan, oradan keçir, oradan çıxarırsan, oradan. Onun da öz metodikası var. Baş məsafəni qaldasan, pressing eləyəsən, keçəsən, tez-tez hərəkətlərdən çox vaxt çaşır. Yenə ayaq burada vurdum. 1, 2, 1. Baxın, bu ayağımı çək. Hə, bu ayağı ilə mən elə arxaya doğru itələyim, mən də qalmışam elə düzü. Mən buradan ya dislike eləmək də olmur. Bu ayağımı edirəm, bu ayağımı keçirdirəm bu tərəfə. Və gəlirəm üstünə doğru. Başa düşdünüz uşaqlar? Sual olan var? Getdik. İndi oturmuşuq aşağıda bu şəkildə. Bu ayağını salıb haltqarda, belə deyək. Deməli, bu nə edir? Dizini qoyur qalxanvari şəkildə. Bu şəkildə əyilib girmək istəsə, ayağını girmək istəsə, mən qoymuram burada. Başa düşdünüz? Və yaxud da əlindən tuturam bu şəkildə. Buradan nə edirəm? Bu əl buradadırsa, atıram bura. Buradan atanda artıq burada mən nə edirəm? Dizimi sürüşdürürəm bu tərəfə. Baxın. Baxın bura. Vururam bu tərəfə. Və sürüşdürürəm belə, gəlirəm bu.